davam edirik. Postmuharibə dövründə 23 minindən çox şəxsi həat edən sosial tədbirlər paketi icra edilib. Bu çərçivədə ən mühüm fəaliyyət istiqamətlərindən biri də şəhid ailəsi üzvləri və qazilərin məşğulluğunun təmin olunmasıdır. Son aylarda bu kateqoriyalardan olan 6400-dən çox şəxs aktiv məşğulluq proqramlarına qoşulub. 5000 şəxs isə kiçik ailə biznesini qurub. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev bildirib. Nazir müavini yeni başlayan məşğulluq maratonu ilə bağlı jurnalistlərin sualları bu da cavablandırılıb. Qeyd edib ki, şəhid ailəsi üzvlərinin və qazilərin məşğulluğunun təmini məqsədi ilə özəl şirkətlərin vakansiyalarından ibarət elektron pəncərə istifadəyə verilib. Heç bir halda bu işə götürənlərə münasibətdə icbari bir tədbir kimi hesab olunmamaldır. Bu məlumatlar məşğulluq, deməli yerli məşğulluq, deməli filiallarına Deməli çatdırılacaq bu vakansiyalar və məşğulluq deməli ə, yerli məşğulluq filiallarında qeydiyyatda olan bu kateqoriyada olan şəxslərimiz, yəni şəhid ailə üzvü və ə, deməli vətən müharibəsində yaralanmış qazilərimiz haqqında məlumatlar işə götürənlərlə birlikdə təhlil olunacaq və işə götürənlərin tələblərinə cavab verən, yəni həmin peşə üzrə, ixtisas üzrə tələblərinə cavab verən qazilərimiz və şəhid ailə üzvlərinin həmin boş iş yerlərində ə, deməli işləntəminatı məsələsinə baxılacaqdır.